Zəqət Alanın Yengiyan kəndində yeni məktəb binası istifadəyə verilib. 2 mərtəbəli 264 şagird yerlik binanın tikintisinə 2013-cü ilin dekabrından başlanılıb. Məktəbdə 12 sinif otağı, kimya, fizika laboratoriyaları, biologiya, əmək təlimi, kompüterlər və tibb otaqları, emalatxanadakı və idman zalları inşa olunub. Həmçinin yeni istilik sistemi və bütün lazımi avadanlıqlarla təchiz edilib. Təhsil Nazirliyinin xətti ilə inşa edilən məktəb binasında hazırda 215 şagird təhsil alır. Burada 34 müəllim şagirdlərin təlim və tərbiyəsi ilə məşğul olur. Açılış mərasimindən sonra iştirakçıları məktəbdə yaradılan şəraitlə tanış ediblər. Əvvəlki məktəbimiz çox pis vəziyyətdə idi, şəraitdə idi. Dəstgeçmək sinif otaqlarımız yararsız vəziyyətdə idi. Kabinələrimiz o qədər də xoşa gələn vəziyyətdə deyildi. Sağ olsun ölkə başçımız Cənab İlham Əliyev, təhsil nazirimiz Mikail Cəbarov, hörmətli icra başçımız Mübariz Əhmədzadənin köməkliyi ilə bizə yeni təzə məktəb binası inşa edildi, tikildi, şagirdlərin istifadəsinə verildi.